Ana chat edirəm abi, 5-ni banlayacağım sonra mənə deməyin. Orada kafalıkları birinci banladım zat deyir. Qoy ayıb yox, mən verir yaram. 5-ni banlayacağım sonra deməyin abi, eləmədi zat. O çıxandan sonra. Deyəsən ama çıxandan sonra deyə chat. Tam başlığı nağdı qoy bağlayım. Banlayım daha doğrusu. Bunları da banlayım. Tam bunları banladım. Hə yesir. Yaxşı, gəl də girə bilirsən oyuna. Kanka şey diye deyir bug gəlib, deyir 10 dənə açırsan, cavabdan 10 dənə də distansı çıxır. Deyirəm Qadir. Hə. Bax 5 tək yox. Mənə demişdi, Seyid nəvəsinə demişdim ha gözdə. 3 təkli 2 onluq. 3 təkli 2 onluq. Elə basacam yaxşı. Görəmmə Mayka. 3 təkli 2 onluq. Yaxşı, keç yayına, heç nə şey eləmirəm. Yaxşı, onda diktafonda qal, mən bir dənə YouTube-a giriş eləyim. Hamınıza salam dəyərli izləyicilərim. Yeni videoya xoş gəlib, səfa gətirmisiniz. Mən qarşınızda FF Qadir. Bu gün güclü şəkildə qutu açdımdan qarşınızda. Neçə vaxtı qutu açdım eləmirdi. İnfeksiyon seti gəlib. Neçə vaxtdan sonra özünüz bilirsiniz. Yəni heç nə bu da gəldisə daha heç nə nə qaldı ki, heç nə də qalmayıb. Prosta bug var. Bug indi yayında chatdə mənə dedilər. Prosta aləmi deyəsən bir-birinə qatdıq. Heç bilmirəm nəyi cürə deyə eləmədi. Video izləyəcəkdi, heç onu da eləmədi. Bu arada chatdə də yazılar 3 nəfər SEA YouTube deyə. Valeykum salam, valeykum salam. Aşağıdan bəyəniyə çökməyi unutmayın. Cavidan telefondadır. Eşitdiz yəqin, əli buraların qoyar. 3 təkli 2 onlu Seyid Cavidanın şansına. 3 təkli 2 onlu, düzdür? Tamam, heç nə çıxma. Keçdi, keçsiz. Keçsiz, keçsiz, qadır, keçsiz. Keçsiz, yaxşı. Biz videonu izləməməklə çox böyük səhv elədik. Sənə. Kanka ona bak mənə deyərsən. 100% ki biz bu dəqiqə dolandırılırıq. Paçet də deyir, hə valla. Tamam, adı bu eləyəndən sonra get baxa bilsən videoya bax, bilməm internetin nətər tutur. 2 dənə onunla açıram, 3 təkcə heç nə çıxmayıb. Açıram, yesir. Bas getdin. Bas, bastım. Qorxma, bas, ürəyinlə bas. Ürəyi yiyim sən, Cavidan. Heç nə çıxmadı. Onun dışı çıxmadı. Yox. Riski gəldi, riski gəldi. Bastım, da. M2 sıxdı. Bir dənə garanti ödə çıxdı. Öpürəm ay Cavidan, sağ ol. Hələlik, hələlik. Bir də yığmayın, zəhmət olmasa. Bu nömrə profil çəkdim, silinsə narahat olmayın qardaşım. Silmişəm yəni. Blok atmamışam. Öpürəm. Çet, belə çıxmamalıdır da, düzdür. Çıxandan sonra banlayacaq, çıxacaq. Belə çıxmır da. Birinci növbədə özümüz öz şansımıza çıxarmalıyıq onu. Bugla promoy çıxmır da. Okey, okey, okey. Mən birinci dəri oldum. Tamam, okey. Yəni, inşallah ki, düz başa düşdüm. Tamam, bir dənə 7 təşkil bir onun yad eləyək. Onu yad eləməsək olmaz. 4 5 6 7 Ya Allah'ın adı. Centilmen sihirbaz başlığı nədir? Ben istəmirəm, yaxşı. Vaz keçmək istəmirəm. Bir dənə də Mamedovu yad edeyim. Çıxır bağ elə. Tam nəysə bilmədim. Çet 3 deyir dəyib yox, bir dənə 8K 3 deyir uzağı. Qoy Elmara yazacağım deyəsən bir dənə şey hazır eləsin. 8 qanı sənür. Nədir bu? Qarantidən nə çıxır? Qarantiyə dəymişə kimi heç nə qoymayıblar. Allah sən bəla versin. Onsuz da bir dənə bu çıxmışdı, yenə bu çıxdı. 3 təkli 1 onlu. Sənin şansı var, Niko. Bu PUBG yenə bizim olan qalan şalvarımızı, koftamızı gözləyin. Çet sarafatsız biz buradan nə istəyirik? Bəlkə onu banlayım eləyək. Deyəm bir dənə, bir dənə gözləyin. Bax bunu başım bırax, gözləyin. Məncə infeksiyonu çıxarmaq istəyiriksə. Bax bu setlər də pisdir əslində. Bunu başım bırax. Nəyə necə eləyək? Banlayım bəlkə hamısını. Bunların ikisini nağdı banlayacağam. Bu deyildi də düzdür. Hansıydı bu? Bununla. 116 ucaq, cəhənnəmə kimi. Bir də bunu. 500 ucaq, da bunu. İkisini banladım Cet. Bir dənə onlu vəhə gəldi yenə. Sincap başlığı nədir axı? Qadir UC alma yerinə gir çıx sonra onu aç. Daha sənsən. Cet, bu arada UC saytımı yaza bilənlər yazarlar. 6 sekundu məndən əldə edə bilərsiniz. Qiymətlərimi dinlənib adınıza layiq olub. Yəni düşüb mənasında deyirəm. Əvvəlki qiymətlərdən fərqlidir. Xəbəriniz olsun bilməyənlərin nəzərinə. Lazım deyildi mənə bu M4. Bir dənə də 8K 3 deyəcəyik deyəsən. Mən axı qutu zad açmırdım gül kimi.
Zeyl sen de aşağı yoktu daha sende. Bir teşti bir onunla. Bundan sonra Mamedov'u yad edeceğim. Set Mamedov'u yad edemeyin vaxtıda. Ala bu sin zapı da. Ne için belə edersen? 1 2 3 4 Ay, şey, çıxdı da, nə olub? Çıxdı, heç kim yazmır, niyə heç kim reaksiya vermir? Elaylıdır, deyəsən girmişsiniz, ha, çetin içində, bir reaksiya verin də. Valla paylaşma, öpürəm uşaqlar, bizdən bu qədər. Bərəkətli ucilər, FF Qadir ucilər. Nömrəmiz dəyişib, ha, çet, xəbərimiz olsun, 051-953-7672, bak, bilməyənlərə deyin zəhmət olmasa. Əlaqə nömrəsi dəyişib, köhnə nömrə işləmir. Bir dənə də onu vurdu. Tam bunu axıra kimi açsaq, çet, 991, açmıram onda. Zor çıxartdıq axı sən öl. 4 5 6 7 Bu da axırıncı. Tamam qardaşım. Mən infeksiyonumu aldım 8K'yı. Bəh 8K'yı aldım. Öbürlər lazım deyil də çet. Düz demirəm. Hı? Baxarıq öbürlərə istəsək çıxartarıq. Hələ ki lazım deyil. Əsas burada şedevr nə idi infeksiyon. Çox qəşə çıxartdıq axı. Allah hamd olsun. Heçat. 051-953-7672. Bərəkətli ucələr. 2 sekund yükləmə. Alın çıxardın. Tamam sifətli heç taxmıram. YouTube bu arada siz də aşağıdan bəyənim videonu aşağıdan yorumu yazmağı unutmayın. Çünkü beynim getdi.